Üçtəgəl 3 formatı xarici müdaxilə olmadan regional problemlərin həlli üçün effektiv mexanizmdir. Bu fikirləri İranın Xariciklər Naziri Hüseyin Əmir Abdullahyan Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armin Grigoryanla görüşündə səsləndirib. O, beynəlxalq sərhədlərin qorunub saxlanılmasının və ölkələrin ərazi bütövlüyünə hörmət edilməsinin vacibliyini vurğulayıb. Qeyd edək ki, 3+3 formatına Azərbaycan, Ermənistan, İran, Rusiya, Gürcüstan və Türkiyə daxildir.